Məsum buyurur, mən əvmə ilə mütəfavit həzələtxul xiyəl. Əgər gün ərzində hələ hey müxtəlif pərakəndə işlər görsən, bir yerə yetişməyəcəsən. Və nəticə fürsətləri neynəcəsən? Fürsətləri də hədər eləyəcəsən. Fürsətləri düzgün dəyərləndirməyəcəsən. Əşəddül qüsəsi fəutul furəsi. Ən böyük qüssə də fürsətləri fota verməkdir. Adam bir fürsət üst tuta, fürsətdən yararlanmaya. Ən böyük qəmlərdən və qüssələrdən biridir. Adam özünə bağışlamaq istəmir. Kaş o fürsəti dəyərləndirəydi. Kaş. Düzgün plan olunda insan hesablaya da bilir özünü. Nə qədər qabağa getmişəm, yox qabağa getməmişəm. Proqram olanda, plan olanda, hədəf olanda hesablaya bilir gün ərzində. Nə qədər getdim, nə qədər qalıb. Bu həyatı insanı bərəkətləndirir.